4-cü İslam Həmrəliyi oyunları çərçivəsində keçiriləcək atıcılıq yarışları üçün nəzərdə tutulan Bakı Atıcılıq Mərkəzi mayın 8-də tam olaraq atletlərin ixtiyarına veriləcək. Mərkəzdə 26 ölkədən 210 idmançı atıcılığın 19 növü üzrə yarışaraq 23 komplekt medal uğrunda mübarizə aparacaq. Əcnəbi atletlər mayın 10-dan etibarən məşq prosesinə qatıla biləcəklər. İlk yarışlar mayın 13-də baş tutacaq və 5 gün davam edəcək. Yarışlar güllə və stend atışı üzrə keçiriləcək. Güllə atışında idmançılar 10, 20 və 50 metr məsafədən, stend atıcılığında isə səngər və dairəvi stend növlərində güclərini sınayacaqlar. Əlavə olaraq mix team eventlər olacaq. Bu da qarışıq cins komanda növləri. Avropa oyunlarında ilk olaraq bu növ test kimi Avropa oyunlarında keçirilmişdi və Beynəlxalq Olimpiya Komitəsinin tərəfindən çox bəyənilmişdi və hal-hazırda Beynəlxalq İdman Atıcılıq Federasiyası tərəfindən bu növün Tokyo 2020 Olimpiya oyunlarına salınması ilə əlaqədar təkliflər Beynəlxalq Olimpiya Komitəsinə göndərilmişdi və 99% gözlənilir ki, bu ilin iyul ayında Beynəlxalq Olimpiya Komitəsi bu təklifi təsdiqləyərək bu növü Olimpiya növü kimi proqrama salacaq. Emin Cəfərovun sözlərinə görə millimiz 23 idmançı ilə bu yarışlara qatılacaq. Komanda gənc olsa da gözləntilər yüksəkdir. Artıq onlar mütəmadi olaraq mərkəzə təlim məşq proseslərində iştirak edirlər. 4-cü İslam Həmrəliyi oyunları çərçivəsində keçiriləcək atıcılıq yarışlarında atıcılıq idmanı üzrə dünya və Asiya çempionu olan, eləcə də 4-cü İslam Həmrəliyi oyunlarının səfirləri sırasına qatılan Şeyx Səid bin Məktum bin Rəşid Əl-Məktumun mübarizə aparacağı gözlənilir. Orxan Bədəlov, Əli Surxayoğlu, CBC.